Rusiyanın Ukrayna hücumunun başlamasından 4 ay sonra dünya değişir və Rusiya yenidən qərb qüdrətləri ilə qarşıdurma yaşayır. Rusiya rəhbərliyinin sözlərinə görə Avropada yeni dəmir pərdə qaldıran ölkələr Atlantika İttifaqının üzvləridir və onlar bunu Madriddə keçirilən samitdən sonra ediblər. Mənə elə gəlir ki, biz buradan belə bir nəticə çıxara bilərik ki, NATO Madriddə 1949-cu ildə təsis olunandan bəri tədrizi dəyişikliklərə nail oldu. Və öz köklərinə soyuq müharibə dövründən qalma təhlükəsizliyin, hərbi təhlükəsizliyin təmin edilməsi prinsiplərinə qayıtdı. Beynəlxalq səhnədən təcrid olunan Rusiya prezidenti indi az sayda müttəfiqini, ələxüsus Belarus lideri Aleksandr Lukaşenkonu gücləndirməyə çalışır. İki liderin birləşmə planları var və Putin iddia edir ki, qərb əslində onlara buna nail olmağa yardım edir. Öz sözləri ilə desək, kollektiv qərbin misli görülməmiş siyasi və sanksiya təzyiqi bizi inteqrasiya prosesini sürətləndirməyə sövq edir. Bölünmüş Avropada bir zamanlar Sovet İttifaqının bir hissəsi olan Ukrayna və Moldovanın qərb blokuna, xüsusilə də Avropa İttifaqına qoşulmaları da Kreml üçün narahatlıq mənbəyidir. Ancaq təhlilçilər deyir ki, Moskvanın əsas qorxusu NATO-dur. Rusiya rəhbərliyi əsasən bu ölkələrin ərazisində düşmən hərbi infrastrukturunun yerləşdirilməsindən narahatdır. Ancaq Avropa İttifaqı təhlükəsizlik sahəsində güclü oyunçu olmadığına görə Ukraynanın Avropa İttifaqı ilə yaxınlaşması Kremli Ukraynanın NATO ilə yaxınlaşmasından daha az narahat etməlidir. Rusiya küçələrində isə Atlantika İttifaqı ilə bağlı düşüncələr adətən mənfidir. Мы не агрессивны. Biz agresiv deyilik, amma siz belə desək, bizim məkanımıza girməyin. Putin düz deyir ki, biz sizə toxunmuruq, siz də bizim sərhədlərimizə toxunma. Ancaq bizim Rusiya dövlət televiziyasına olmadığımızdan əmin olandan sonra əksini deyənlər də var. Mən NATO-nun düşmənçilik etdiyini düşünmürəm. Onun Rusiyanı hədəf aldığını da düşünmürəm. Məncə o, belə desək maraqlılar klubudur. Mən orada Rusiya üçün bir təhlükə görmürəm. Moskvada həyat davam edir, ancaq hər gün getdikcə daha çox insan Avropada yeni dəmir pərdənin uzandığına və yeni soğuq müharibənin başladığına və yaxud heç vaxt bitməyən soğuq müharibənin davam etdiyinə inanır.